Ermənistan ordusunun sıralarına könüllü olarak katılmış Basarkeçer rayon sakini Siyah Xaçatryan erməni nəşrinə hərbiçilərin Azərbaycanla sərhəddə davranışına dair sensasyon detallar danışıb. Kanal 13 Axaraza istinadan xəbər verir ki, Xaçatryan erməni hərbiçilərinin sərhəddə tez-tez Azərbaycan əskərlərinə qarşı təxribatlara əl attığını etiraf edib. Onlar hazırda yolun ətrafının infrastrukturu ilə məşğuldurlar. Bizlərlə işləri yoxdur, biz isə boş oturmuruq. Amma nə vaxt onlara mani olmaq istəsək, Azərbaycanlı hərbiçilərin sayı birdən-biri artır və biz tez bir zamanda geri çəkilməyə məcbur oluruq. Məsələn, son insident zamanı biz düşünürdük ki, 25-30 arası Azərbaycan əskərinə qarşı gedəcəyik. Amma birdən-birə onların sayı 150-yə çatdı. Onlar bir neçə saniyə ərzində çoxaldılar. Biz anladıq ki, dağın o tayında xeyli sayda qoşun yığılıb deyə Xaçatryan bildirib. O həmçinin qeyd edib ki, Azərbaycan tərəfi hazırda dəhlizdəki işlərinə diqqət yetirir. Xatırladaq ki, iyunun 1 saat 8 radələrində Ermənistan silahlı qüvvələri təxminən 40 nəfərə yaxın şəxsi heyətlə Azərbaycan Respublikasının Kəlbəcər rayonunun Armudlu kəndi istiqamətində 400 metr Azərbaycan ərazisinə daxil olub, mövqe tutublar. Azərbaycan ordusunun dərhal həyata keçirdiyi tədbirlər nəticəsində Ermənistan silahlı qüvvələri ölkəmizin ərazisindən çıxarılıb.